Salam, əziz dinləyicilər, hörmətli müəllimlər və sevimli şagirdlər. Gözəl bir yaz günündə sizi mən, 8A sinif şagirdi Məmmədova Ayan salamlayıram. Bugünkü mövzumuz hemofiliya xəstəliyidir. Aprelin 17-si Beynəlxalq Hemofiliya Günü kimi qeyd olunur. Həmin gün Dünya Hemofiliya Federasiyasının və Dünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə İctimaiyyətin diqqətini bu xəstəlikdən əziyyət çəkən insanların problemlərinə cəlb etmək məqsədi ilə 1989-cu ildə qeyd edilir və xəstələrin həyat keyfiyyətini yaxşılaşdırmağa kömək üçün dünyanın bir çox ölkələrində tədbirlər keçirilir. Hemofiliya qanın laxtalanması prosesinin pozulması xarakterizə edən irsi xəstəlikdir. Xəstəlik hallarının 80%-ində qan plazmasında bioloji aktiv maddənin çatışmaması nəticəsində qanın laxtalanması müddəti uzanır və xəstələr hətta kiçik zədə aldıqda belə güclü qanaxmadan əziyyət çəkir. Hemofiliyanın əlamətləri. Hemofiliyanın şiddəti qandakı faktorların nə qədər əksik olduğuna bağlıdır. Əlaməti qanamadır. Uşaqlıq çağında ortaya çıxan beyin qanaması ölümə səbəb ola bilər. Ümumiyyətlə, bu yaşdakı qanamalar yaralanmalarla bağlıdır. Uşaq ağzını və yaxud burnunu yerə vurduqda qan itkisi baş verir. Bu, sıx təkrarlandığı təqdirdə ciddi problemlərə gətirib çıxarır. Oynağın hərəkətlərini məhdudlaşdırır, hətta tamamilə oynaqları hərəkətsiz qoya bilir. Sümüklərin qaynaşmasına səbəb olur. Bundan əlavə qanamaları qaraciyər, böyrək kimi daxili orqanlarda da ortaya çıxır. Yaş artdıqca xəstəliyin fərqinə varan şəxs daha diqqətli həyat sürür. Beləliklə, uzun illər həyatını davam etdirə bilər. Lakin kiçik yaralarda və zədələrdə bədən qaralmalar müşahidə edilir. Xəstəliyin nəticələrini yaş ilərlədikcə təxmin etmək çətinləşir. Kiçik qanamalardan sonra qarşısı alınmaz qan itkiləri meydana gələ bilər. Hemofiliya diaqnozu hər dövrdə təyin edilə bilər. Yeni doğulan uşaqda da bu xəstəlik təsbit edilir. Həkim müayinəsinə getdiyinizdə sizdən ailədə belə bir xəstəliyin olub-olmadığı soruşulacaq. Xəstəliyin yaranmasında da anadan gələn genlər əhəmiyyətli olduğundan ananın qardaşlarında və qardaşlarının uşaqlarında hemofiliya xəstəsi olub-olmadığı araşdırılacaq. Bundan əlavə, aparılan qan təhlilləri ilə qan laxtalanmasına baxılır. Qəti diaqnoz bu testlərdən sonra qoyulur. Hemofiliyanın müalicəsi uzun sürür və bundan sonra xəstəni və ailəsini ciddi və uzun bir müddət gözləyir. Qanda faktor 8 və faktor 9 adlanan 2 zolal olur. Hemofiliya vəziyyətində bunlar qanda əksikdir. Bu iki zülalın qanda olmaması, miqdarının azalması ya da funksiyasının pozulması vəziyyətində qan laxtalanmır və qanaxmaya səbəb olur. İlk dəfə 1920-ci ildə təyin olunan hemofiliya irsi faktorlarla əlaqəli inkişaf edən ciddi qalamalara yol açan xəstəlikdir. Lakin 30% hemofiliya xəstəsinin ailəsində hemofiliya yoxdur. Çünki bu xəstəlik genlərdə meydana gələn mutasiyadan qaynaqlanır. Hemofiliyada problem qanamada deyil, qanama müddətinin uzamasında, yəni qanın gec laxtalanmasındadır. Cəmiyyətdə hemofiliya xəstəliyinə tez-tez rast gəlir. Hər 4000 insandan birində müşahidə edilir. Kişilər də qadınlara nisbətən daha çoxdur. Qadınlarda görünməsi çox nadir vəziyyətdir. Çalışın, sağlam qalın. Dəyərli vaxtınızı bizimlə bölüşdürdüyünüzə görə sizə təşəkkürümü bildirirəm. Sağ olun, növbəti efirlərdə görüşənə dək.